Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-ci gecə saatlarından başlayaraq Kəlbəcər rayonunun Zəylik və Yerlicə yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqələrini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb. Bir daha bildiririk ki, dövlət sərhədində yaradılan istənilən qarşıdurmanın nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcək deyə Müdafiə Nazirliyindən bildirilib.